Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Hər birinizi İslam tarixi və təhlillər verilişinin növbəti buraxılışı üçün də xoş gördük. Əziz televiziya tamaşaçıları, əgər yadınızda olsa, biz keçən verilişimizdə Şeyb Əbu Talib barəsində çox geniş təhlillər apardıq, söhbət elədik. Bu verilişimizdə istərdik artıq behsət illərinin sonuna gəlib çatırıq. Söhbətimizdə bildiyiniz kimi biz verilişimizdə bu neçə verilişimizdə xroniki olaraq irəli gəlirik. Cahiliyyət dövründən başlamışıq. Daha gəlib Peyğəmbərin ata-babalarının nəslinə, kökünə işarə elədi, Peyğəmbərin mövlidinə işarə elədi, evlənməyinə işarə elədi, Həzrət Xədicə əleyhissalamın yaşı barəsində söhbət elədi və s. ta gəldi bugünkü keçən verilişimizdə biz Şeyb Əbu Talib barəsində söhbət elədi, o cümlədən hicrətə işarə elədi. Mən bugünkü verilişimizdə belə bir sualla müraciət eləyəcəm verilişimizin hörmətli qonağına ki, ola bilsin mənim hansısa bir sual, hansısa bir hadisə fikrimdən çıxıb. Sual soruşaq görə ki, bu behsət illərində hansısa bir hadisə yaddan çıxmış oldu ki, biz söhbət eləməmiş olaq. Əlbəttə, biri mənim öz yadımdadır ki, Həzrət Fatimə əleyhissalamın mövlidi barəsində yeri gəlmişəm, bu barədə söhbət eləyək. Verilişimizin həməşəki qonağı İslam tarixi üzrə fəlsəfə doktoru Rafail Hüseynovdur. Rafail müəllim, xoş gəlmişsiniz, bir daha sizi xoş gördü. Necəsiniz? Çox sağ olun, Allah razı olsun. Mən də bu verilişdən həm sizi, həm dəyərli izləyiciləri salamlayıram. Əleykum salam, çox sağ olun. Rafail müəllim, elə bilirəm, mən tamaşaçılara da izah elədim. Biz xroniki olaraq gəlirik qabağa, tarix hadisələrdə, cahiliyyət dövründən başlamışı gəlmiş irəli. Biz Şeyb Əbu Talibə də keçən verilişimizdə çox geniş vaxt ayırdıq, söhbət elədik. Hansı hadisə yaddan çıxıb qalmı behsətin bu neçənci ilində artıq biz istəyirik hicrət illərinə vurud eləyə söhbətlərimizdə. Əgər varsa, buyurun, bizim sizi dinləyirik. Bismillahirrahmanirrahim və bihi nəstəin. Elhamdülillah və sallallahu ala seyyidina Muhammedin və alihi təyyibinə tahirinə məsumin. Bəli, Şamil müəllim, biz behsətin 10-cu ilinə qədər danışdıq ki, Şeybi Əbi Talib idi. Demək olar ki, 7-ci ildən 10-cu ilə qədər olan tarixi bu Şeybi Əbi Talib hadisəsi tuturdu. Və yalnız burada olan baş verən hadisə idi. Təbii ki, burada da elə çox ciddi məsələlər baş verməmişdi. Niyə ki, mühasirədə idilər. Əlbəttə, bu müddətdə Peyğəmbər öz təbliğindən əl götürmürdü. Qeyd elədi ki, ilin 2 ayında çıxa bilirdi və əsas da elə Peyğəmbərə o aylar lazım idi ki, Məkkədən... Başqa ölkələrdən də gəlmişlər. Bəli, qıraqdan gələnlər vardı, onlara təbliğ etsin və tayfalarla, tayfa başçıları ilə, müxtəlif şəxslərlə görüşürdü, İslamın mesajlarını onlara çatdırırdı. Və bundan sonra Həzrəti Əbu Talib ilə Həzrəti Xədicə dünyasını dəyişdi və Peyğəmbər artıq fəaliyyətlərinin formasını dəyişdi və bir növ yavaş-yavaş istəyirdi ki, İslam dinin ciddi şəkildə Məkkədən genişləndirsin, daha da genişləndirsin və qırağa çıxartsın. Yazırlar ki, bu müddətdə hətta nümayəndələr də gəlirdilər, eşidirlərdi, qulaqlarına dəyirdi. Məsələn, yazırlar Peyğəmbər Məkkədə olanda artıq bu çox güman ki, Şeyb Əbi Talib hadisəsindən sonradır, hicrətdən qabaqdır. Bu 10-13-cü ilin arasında ki, deyirlər Nəsara, yəni Məsihlər, Xristiyanlar 20 nəfər nümayəndə göndərmişlər Peyğəmbərin yanına. Bunlar gəldilər Peyğəmbərin yanında, həqiqətdə bunlar gəlmişlər ki, məsələyə aydınlıq gətirsinlər, sorğu-sual eləsinlər, bir tədqiqat aparsınlar, görsünlər ki, bu nə məsələdir, doğrudur, doğru deyil. Çox güman ki, bunları Nəcaşı göndərmişdi. Çünki yazırlar ki, ya Həbəşədən gəlmişlər, ya Nəcrandan gəlmişlər. Doğru. Hər halda Nəcrandan da gəlsələr, yenə xristiyan idilər və Nəcran özü də Həbəşəyə tabi idi. Və Həbəşədən də gəlsəydilər, yəni Etiyopiyadan, yenə də ki, bunu xristiyan artıq idilər. Xristiyan idilər və artıq birbaşa Nəcaşı göndərməyi məlum olur. Ola da bilər ki, Şeybə Əbi Talib hadisəsindən qabaq olsun. Yəni o ki, Qureyş nümayəndələr göndərmişlər Həbəşəyə və o razı, geri qaytarma, o razı olmadı, Nəcaşı razı olmadı buna. Çox güman ki, dalıca nümayəndə göndərdi ki, gedib axtarsınlar, məsələyə aydınlıq gətirsinlər.
Bunlar gəldilər, Peyğəmbərlə danışdılar və Peyğəmbər bunlara müxtəlif Quran ayələrindən istatlar gətirdi və işarələr ki, İncildə, Tövrətdə var idi, onlara işarə elədi, o ayələrdən oxudu. Bunlar gördülər ki, bəli, Peyğəmbərin dedikləri ilə bunların öz kitablarında da vardır. Və necə deyərlər, bu da insanları gözəl bir işlərə dəvət eləyir. Doğrudur. Hamısı qəbul elədilər. Əbu Cəhəl bunu eşitdi, dəli divanə oldu, gəldi bunlara hücum çəkdi ki, sizi bura göndəriblər ki, müsəlman olasınız, öz dininizdən əl götürəsiniz. Yoxsa gələsiniz, görəsiniz ki, bu kimdir, bir tədqiq eləməlisiniz. Siz elə heç nə olmamış, qayıdıb, gedib orada bir qərara gəlməmiş, siz də burada müsəlman olmuşsunuz. Məlumdur ki, siz burada nəsi fikirlə qayıdasınız, gedib deyəsiniz ki, bəli, elə düzdür deyilənlər, haqdır. Nəsə, bunlar dedilər ki, bizim nəticə, qənaətimiz budur. Yəni, biz öz kitablarımızda da bu şəxsin dediyini görmüşük, vardır və qeyri-adlı bir söz də demir. Nəsə, yəni, artıq qıraqdan eşidib gələnlər çox olurdu. Məsələn, onlardan biri Əbu Zər idi ki, Əbu Zər əlbəttə o əvvəl illərdə gəlmişdi və çox şəxslər gəlirdi. Məsələn, Tufeyl ibn Əmir var, bu öz həyatını yazır, danışıb, tarixdə düşüb ki, necə oldu, mən eşitdim, gəldim Məkkəyə, getdim Peyğəmbərin sorağına. Peyğəmbərin sorağına getməmişdən öncə Qureyş mənim qabağımı kəsdi, o başçıları, Əşraf Əyyan. Dedilər ki, qulaqva pambıq tıxa ged onun yanına, get Kəbə evinin ətrafına, onun yanına ki, getmə. Amma Peyğəmbər Kəbə evinin ətrafında ki, Quran oxuyurdu, bunlar deyilər ki, qulağınıza pambıq tıxayın ki, onun sehri sizə təsir etməsin. Çünki sehir sizə təsir etsə, nə olacaq? Qardaş-qardaşdan ayrılır, ər-arvatdan ayrılır, belə bir fəsadları var. Bəli, qorxuculardı cəmaatı. Bu deyir ki, mən çalışırdım ki, onun sözü mənim qulağıma dəyməsin, bu tüfeyl deyir. Deyir, amma nədənsə Allahın istəyidir, eşitdim. Eşidən kimi deyir, cəzb oldum, yəni təsir qoydu mənə. Gördüm ki, bu özü şair adamdır. Hətta belə deyir, deyir ki, mən fikirləşdim ki, mən şairəm, uşaq deyiləm ki, baxacam, görəcəm, yaxşı sözdür, qəbul eləyəcəm. Görsəm ki, yaxşı söz deyil, qəbul eləməyəcəm. Deyir, ona görə çalışırdım ki, bir qulaq verim, görüm nədir. Deyir, gördüm ki, çox gözəl sözlər deyir. Peyğəmbər Quran oxuyurdu o müddətdə. Peyğəmbər Quran oxuyurdu. Kəbə evinin ətrafına gəlib Quran oxuyurdum. Deyir, mən düşdüm onun arxasıca, o evinə yaxınlaşanda gəldim, dedim ki, mən sənin dediklər və qulaq astım və heyran qaldım. Mən istəyirəm sənin dinini qəbul eləyəm. Belə bir şəxslər olurdu. Ya bəzən bir nəfər var, deyir ki, görüm adını qeyd eləsəm, deyir ki, mən gəlirdim, eşitmişdim, belə bir Peyğəmbər var Məkkədə, bir şeir yazmışdım onun barəsində, mədh eləmişdim, özüm də gəlirdim iman gətirməyə. Deyir, Məkkəyə girməmiş, Qureyş mənim qabağımı kəsdi, xeyr ola, dedim ki, mən o Peyğəmbər ki, var deyirlər burada zuhur eləyib, onun barəsində şeir yazmışam, özüm də gəlmişəm iman gətirməyə. Deyir, mənə dedilər ki, o Peyğəmbərin bir səninlə göstərişlər var, ona iman gətirsin, nə olacaq? Zinanı haram eləyib, ha, o. Bu da deyir, mən dedim ki, onsuz da mən zina eləmirəm, eləsin də. Deyir, arağı da haram, içkini də haram eləyib, ha. İçkini də, şərabı da. Deyir, mən dedim ki, yox, mən ona meylim çoxdur, alışmışam içkiyə, qəbul eləyə bilmirəm. Deyir, qayıtdım, getdim. Yazdılar ki, bu şəxs qayıtdı, getdi. Yəni, müxtəlif yollarla çalışırlar ki, cəmaatın qabağını alsınlar, Peyğəmbərə iman gətirməsinlər. Amma bu başçılar özləri neynirlərdi? Gecə gəlirlərdi Peyğəmbər evdə oturub Quran oxuyanda pəncərənin aşağısından qulaq asırlardı. Evin küncündən, bucağından qulaq asırlardı Peyğəmbərin Quran səsinə. Bir gün bir-birlərindən xəbərsiz gəlirlərdi. Gündüz mübarizə eləyirlər, amma gecə istəyirlər ki, gedib qulaq asınlar. Çünki onlar hər halda, baxın, Quran ərəbcədir. Bunlar da ərəb ədəbiyyatına çox önəm verirlərdi. Və bacarıqlıydılar. Hər halda ərəb dili bilən, o zaman ərəb dili bilənləri Quran heyran edirdi. Yəni, ilk dəfə idi belə bir gözəl soğutla, gözəl möhtəva ilə, mətindən tanış olurlardı, qulaqlarına çatırdı. Bir gün Əbu Cəhl ilə Əbu Sufyan biri-birin Peyğəmbərin evinin kənarında görürlər.
Bu soruşur, sən nə gəlsən burada? O soruşur, bəs sən nə gəlsən burada? Artıq məsələ aşkar olub deyə deyirlər ki, bu Abdullahın oğlu qoyur ki, bizi yataq. Gəlmişəm gecə qulaq asam. Görəm bunun o Quran qulaq asam, görəm nə var orada, nə deyilir. Çünki heyran qoyub da. O deyir, bəs sən deyir, mən də ona görə gəlmişəm. Yəni, bunlar belə idilər. Amma üçün artıq sadə insanlar, adlı insanlar adətən belə bir hilə gərdikdən zaten pak olurlar. Onlar eşidəndə qəbul edirlərdi. Amma bunlar haqqı bilsələr də qəbul etmirlərdi. Çünki mənfəətləri xətərdə idi. Bəli. Hər halda bu hadisə tarixdə yadda qalıb belə bir hadisələr və bir məsələni də bilmirəm, bu verilişimizdə imkan olsa, bu verilişdə deyəcəyik, olmasa növbəti verilişdə Quranın mübarizəsidir bunlarla. Baxın, bunlar... Beysət illərinə. Beysət illərinə, bəli. Bu beysət illərində həm Şeybi Əbi Talibdən qabaq, həm Şeybi Əbi Talibdən sonra, həm o illərdə Quran həmişə Peyğəmbərə bir dayaq idi. Yəni, Allah Tala Quran ayələrini nazil eləməklə Peyğəmbərin qəlbinə bir rahatlıq gətirirdi. Sıxıntılar, çətinliklər, problemləri həll olurdu Peyğəmbərin. Quran ayələri nazil olmaqla. Nicarançılıqları aradan gedirdi ki, biz o ayələrə işarə edəcəyik ki, hansı surələr hansı vaxtlarda nazil olurdu və hansı mesajları çatdırırdı. Adətən, bu Quran ayələri, bu müddətdə nazil olan ayələr Qureyşin sözlərini reaksiya olaraq nazil olurdu. Onlara bir cavab olaraq nazil olurdu Allah tərəfindən. Doğrudur. Peyğəmbərimiz bir iddə insanlarla, adətən Peyğəmbərimizin başına yığışan adamlar kimlər idi? Cəmiyyətdə aşağı təbəqə. Fəqir təbəqə. Fəqir təbəqə. Məsələn, nökər idi, ya qərib bir adam idi Məkkəyə gəlmiş. Yəni, elə bir əşraf əyan insanlar yox idi Peyğəmbərimizin dövrbərində. Və xüsusilə o fəqir insanlar ki, var idi, Peyğəmbərin başına topalaşırlardı. Məsələn, Xəbbab ibn-i Ərət idi, Əmmar idi, Əbu Füqeyhə, yəni Yəsar idi və Suheyb idi. Bunlar ya qul idilər, ya da ki, qıraqdan gəlmə bir şəxslər idilər. Bunlar Peyğəmbərin ətrafında olurlardı. Qureyş də Peyğəmbəri həmişə məsxərə eləyərdi. Bunlar öz-özlərinə deyirlərdi ki, əgər bu kişinin dediyi haqq olsaydı, bu əgər hidayət etmiş olsaydı, birinci ilə biz hidayət olardıq. Bu fəqir-füqəralar yox. Biz daha layiq hidayət olmağa, əgər həqiqətən bu sözlərində hidayət varsa. Belə bir məsxərələr eləyərlərdi, Allah da Quranda ayələr nazil edirdi. Ya vaxtımız var, davam edək. Özlərini daha o nökərlərdən, xidmətçilərdən üstün hesab edirdilər. Bəli, Rafael müəllim, qısa bir fasilədən sonra verilişimizi davam etdirərik. Bəli, əziz televiziya tamaşaçıları, qısa bir fasilədən sonra verilişimiz davam edəcək. Bizdən ayrılmayın. Bəli, əziz televiziya tamaşaçıları, verilişimiz davam edir. Rafael müəllim, sonra nə var Behzad illərində baş verən hadisələrdən? Bəli. Demək, bir məsələ də ki, bunlar Peyğəmbəri məsxərə edirlər. Əlbəttə, bu genişdir, bu çox ayələr var Quranda. İnşallah, vaxt olduqca onlara işarə edəcəyik. Peyğəmbəri məsxərə edirlərdi. Deyirlərdi ki, hər halda, hər nədirsə, bu sonsuz adamdır. Oğlu yoxdur, qızı yoxdur. Bunu Asib ibn Vail ən çox deyirdi, Peyğəmbəri məsxərə edirdi və deyirdi ki, hər halda dünyadan köçdü, getdi, bunun dini də aradan gedəcək. Çünki onlar ona bir maddi gözdən baxırlardı, patişahlıq kimi, ki, yerində kimsə oturacaq. Bunun oğlu yoxdur, qızı yoxdur, bu dünyadan köçdü, getdi, bərəsəsi yoxdur. Bunun dini də aradan gedəcək də, hər halda gözləyək o müddəti. Allah Tala Quranda Kövsər surəsi nazil elədi. İnna ətəyna kəl kəvfər. Və fəsəlli rabbikə vən hər innə şəniyəkə huvəl əbtər. Sənə o lağ edən, səni sonsuz hesab edən özü sonsuzdur. Allah Quranda bu ayəni nazil edir və xanım Xədid, xanım Zəhranı Allah Tala Peyğəmbərə verdi. Doğrudur. Və ola bilsin də bu məsxərələr, yəni bu Peyğəmbəri sonsuz bilməkliyə ilə Həzrət Zəhranın viladətindən sonra da olsun. Çünki bunlar daha çox bir kişinin nəslinin artmağı, davam eləməyi oğlu ilə hesab edirlərdi. Evet. Xanım
Zəhra Salman Əlixanın viladəti barəsində ixtilaf var. Bu ki, deyirəm, ola bilsin, ondan sonra olsun. Buna görədir ki, bəzi tarixçilərin nəzərinə əsasən, adətən şiələr Həzrət Zəhranın mövludun həm qeyd eləməyi, həm yaş baxımından beysətdən 5 il sonra bilirlər. Amma bu tarixdə fərqlidir. Yəni, həmişə belə deyil ki, bütün tarixçilər bunu qəbul eləsinlər. Həzrət Zəhra Salman Əlixanın mövludu barəsində müxtəlif nəzərlər var. Ən çox bu nəzər tarixçilərin arasında vəfatında olan yaşı barəsindədir. Şəhid olanda neçə yaşı var idi xanımın? Məsələn, məşhur tarixçi ki, Məhəmməd ibn İshaq öz sirəsində yazır ki, xanım Zəhra Salman Əlixa dünyasını dəyişəndə 28 yaşı var idi. Və ya 27 yaşı var idi bir nəzərə əsasən. Hətta yazır ki, 29 və 30 yaşda deyənlər olubdur. Başqa bir tarixçi Məsudidir, Ət-Tənbih və İşraf kitabında yazır ki, xanım Zəhra Salman Əlixa dünyasının dəyişəndə 33 yaşı var idi. Və sonra deyir ki, Əhl-i Beytin və şiələrin arasında 29 yaş məşhurdur. Əhl-i Beytdən deyəndə məqsədi imamlar deyil. Yəni, Bəni Haşim, belə deyək də. Bəli, Peyğəmbər zürriyyələri, nəinki məsum imamlar. Çünki qeyd edəcəm, məsumlardan olan hədislər fərqlidir. O zamanda ola bilsin, bu məşhur olsun. Və buna bir stat da tarixdə vardır. Stat nədir? İmam Həsən əleyhissalamın bir oğlu var idi, Əbdullah ibn Həsən. Hətta İmam Həsən əleyhissalamın nəvəsi olur. Həsən-i Müsənnanın oğlu olur. Əbdullah ibn Həsən ibn Həsən. Bu Həsən-i Müsənna Kərbəlada iştirak elədi və yaralandı, şəhid olmadı. Bunu tayfası, ana tərəfindən olan tayfası apardılar, müalicə edilir. Bu sağaldı, amma ondan sonra həmişə Bəni Üməyyənin əleyhinə mübarizələr apardı. Və bunun nəsli də həmçinin mübarizə aparıblar. Zeydlər, Həsənlər bunlardandır. Bu, Əbdullah ibn Həsən bir gün Hişam ibn Əbdülməlikin yanındaydı. Hişam ibn Əbdülməlik bundan soruşdu ki, Fatimə Peyğəmbərin qızı, salamun əleyha, dünyasını dəyişəndə neçə il ömür elədi? Dünyasını dəyişəndə neçə yaşı var idi? Bu qayt dedi ki, 30 yaşı var idi. Digər bir şəxs var, Kəlbi. Kəlbi özü də bir tarixçi olub. Yəni, necə deyilir, o həmişə xəlifələrin yanında yazan olub. Bəli. Bu da oradaydı. Bundan soruşdu ki, Hişam, sən nə deyirsən, sənin fikrin nədir? O dedi ki, yox, 35 yaşı olub. Bu, Hişam qayıdır, deyir ki, Əbdullaha, görsən o nə deyir? Yəni, deməkdir ki, o savadlıdır, alimdir, onun dediyin qəbul elə, yazıçıdır, o 35 deyir. Bu da qayıdır, dedi ki, sən Kəlbinin anasının yaşın ondan Kəlbidən soruş. Mənim anamın yaşın, Əhl-i Beyt xanım Zəhranı özü ana bilirlər də. Mənim anamın yaşın sən məndən soruşun. Mən daha yaxşı bilərəm. Nəinki o? O öz anasının yaşını daha yaxşı bilər. Beləliklə, tarixdə bu rəqəmlər deyilib. Ən çox, məsələn, 35. Və Yəqubu yazır ki, xanım Zəhra salamullahi əleyha bunlara əsasən, bu yaşlara əsasən, yəni hicrət beysətdən neçə il öncə dünyaya gəlib. Doğrudur. Yəqubu yazır ki, xanım Zəhra salamullahi əleyha vəfat edəndə, şəhid olanda, əlbəttə o vəfat yazır, 23 yaşı var idi. Əgər 23 yaşı var idisə, nə vaxt dünyaya gəlib? Beysət ilində. Çünki ondan 23 il sonra Peyğəmbər dünyasını dəyişdi. Az fasilə sonra da xanım Zəhra dünyasını dəyişdi. Bəs Beysət ilində dünyaya gəlib. Yəqubunun yazdığına əsasən. Və bu nəzər həm Şeyx Tusinin nəzərinə uyğundur. Şeyx Tusinin nəzəri budur. Ki, o da yazır ki, xanım Zəhra salamullahi əleyha evlənəndə o şəhadət yaşını yazmır. Yazır ki, evlənəndə 13 yaşı var idi. Həzrət Zəhra da nə vaxt evlənib? Hicrətdən 5 ay sonra. Bəs həmən olur, yəni Beysətin əvvəl ilinə düşür mövludu və şəhadətdəki 23 yaşına düşür. Bunlar bu nəzərlər idi, amma mən sonda bu nəzər qeyd edeyim ki, Kuleyni öz kafisində rivayət gətirir.
yazır ki, xanım Zəhra sallallahu əleyha Beysətdən 5 il sonra dünyaya gəlib. Yəni, xanım şəhid olanda neçə yaşı var idi? 18 yaşı var idi. 18 yaşında. Mən elə onun bayaqdan diqqətinə sizə qulaq asıram. Şiyə aləmində xanımın yaşı 18 yaş oldu məşhur. Bəli, demək olar ki, Kuleyninin dediyi üçün rəvayətdir. Bu qəbul olunur Şiyə aləmində 18 yaşı. Və ola bilsin də ki, Şeyx Tusinin hər halda Şiyə aləmində ya Şeyx Tusinin nəzəridir ki, 23 yaş, ya Kuleyninin nəzəridir ki, rivayətdən əxz eləyir, götürür, 18 yaş. Bundan yuxarı deyil. İndi ya 9 yaşında ailə qurub, ya 13 yaşında ailə qurub. Hər halda şəhadəti amma 18 yaşı məşhurdur. Bəli, 18 və ya 23. Bunların dedikləri niyə qəbul deyil? 30 yaş, 35 yaş, 28 yaş. Bu göstərir ki, onda Həzrəti Zəhra ki, evlənməyində ki, tarixində ixtilaf yoxdur. Hicrətin əvvəlinci ilində evlənib. Doğrudur. Bəzən 5 ay, bəzən 15 ay deyirlər. Bunda ki, ixtilaf yoxdur. Əgər desək ki, Həzrəti Zəhra və şəhadət ilində də ixtilaf yoxdur. Hicrətin 11-ci ilində. Bəli. 11-ci ilin əvvəllərində. Əgər desək, Həzrəti Zəhra dünyadan köçəndə, şəhid olanda 28, 29, 30 və ya 35 yaşı var idi, evlənəndə bu neçə yaşında evlənib? Çox yuxarı yaşı olur. Təqribən bu gəlir, məsələn, düşür, əgər desək, 30 yaşı var idi, gəlir düşür təqribən 20-21 yaşına. Əgər 35 yaşı götürsük? 35 götürsək daha çox. Məsələn, gəlir düşür 25 yaşına. 30-u götürsək, gəlir düşür, məsələn, 20 yaşına. Kim, o zamanda xanım Zəhra kimi bir şəxsiyyət, yəni atasının evində qalmazdı. Doğrudur. Çünki elçiləri çox idi, yəni çox adam elə gözləyirdi ki, xanımın o buluq sinni gəlsin, evlənmək sinni gəlsin, onunla elçilik etsinlər. Doğrudur. Çünki hamı istəyirdi ki, bu iftixarı qazansın. Bəli. Amma təbii ki, bu Allahın göstərişi ilə, əmri ilə yalnız İmam Əleyhissalama nəsib oldu. Bəli. Hər halda xanım Zəhra sallallahu əleyhi xanım doğumu barəsində, miladəti barəsində bu qədər. Əlbəttə, başqa fəzilətləri barəsində və keyfiyyəti barəsində, necə dünyaya gəlməsi barəsində danışmaq olardı. Amma üçün tarixdən bir növ uzaqlaşırıq. Doğru. Artıq o hədis qaynaqlarına müraciət olunmalıdır. Ona görə biz çox toxunmuruq, amma bu qədər qeyd eləyim ki, xanım Zəhranın mövludu sadə bir mövlud deyil idi. Bu, Allahın plan proqramı ilə olmuş bir hərəkət mövlud idi və Peyğəmbərə göstəriş vermişdi. Cənnət meyvəsindən nütfəsi tutulmuş bir xanımdır. Ona görə Peyğəmbərimiz buyurur, Əl-Hura ul-insiyyə, insan sifətində olan bir hür. Hür idi. Bən Rəfail müəllim, Allah razı olsun. Rəfail müəllim, mən elə bilirəm, bəhs eləyər bu qədər behsət illərindən söhbət elədi, amma bir məqamdan başqa, ona da işarə etmiş olar bu behsət illərində Peyğəmbərin meyrəcı haqqında. Verilişimizin sonuna 4-5 dəqiqə qalır. Əgər bu 4-5 dəqiqə vaxtında Meyracı da işarə eləsiniz, təşəkkür edirəm. Biz çalışacaq ki, elə Meyracın tarixinə işarə edək. Təbii ki, Meyrac özü geniş bir hadisədir. Peyğəmbər gedir, Meyracda nələr görür, gəlir, nələri danışır, vəsf eləyir Peyğəmbərlərlə görüşünü və Allahla arasında olan danışığını. Artıq bu bizim mövzudan kənardır, tarixdən kənardır deyə buna toxunmayacaq. Yalnız tarixi barədə söhbət edəcəyik. Və əlbəttə bunu qeyd edim ki, hələ hicrətdən qabaq bir çox hadisələr qalıb. O cümlədən Əqəbəyi Uladır, Əqəbəyi Saniyədir, birinci, ikinci əqəbələr ki var. Onlar barədə da söhbətimiz var. Yəni, hələ bir 3 illik tarix var orada. Orada baş verən hadisələr danışacaq. Amma bu arada Beysət dövründə Meyrac baş verir. Meyracı bəzən iki yerə bölürlər. Bir, İsra, bir də Meyrac. Bu, Beysətin neçənci ilində baş verir Meyrac? Fərqli-fərqli illər deyiblər. 5-ci il deyiblər, Şeyb-i Əbi Talibdə olduğu illərdə deyiblər. Bəzən ondan sonra, yəni Şeyb-i Əbi Talibdən sonra deyiblər. Yəni, fərqli-fərqli illər toxunublar, amma hər halda Beysət dövründədir. Bir İsra var, bir Meyrac var. İsra buydu ki, gecə ilə Allah-u Teala
İsra surəsinin birinci ayəsi. Gecə ilə Allah Teala buyurur ki, biz öz bəndəmizi Məhcidul Həramdan apardıq Məhcidul Əqsaya. Niyə? Öz nişanələrimizi ona görsədək. Bu, İsra surəsinin birinci ayəsi buna aiddir. Bəzən deyirlər ki, bu Rəbiyul-Əvvəl ayının bəli, 17-sində baş verib, hicrətdən bir il qabaq, İbn-i Səhət təbəqatda yazır ki, bu hicrətdən bir il qabaq idi. Rəbiyul-Əvvəl ayının 17-si idi. Və digər məsələ, meyrac məsələsidir. Bəzən bunu ayırırlar. Deyirlər ki, bu Ramazan ayındaydı. Bəzən də bunu bir hesab edirlər. Yəni, Məkkədən, Məhcidul Həramdan seyr eləyir Məhcidul Əqsaya, oradan da səmaya, meyrac, uruc eləyir. Bəzən deyirlər ki, yox, Məhcidul Həramdan ki, seyr eləyir Məhcidul Əqsaya, bu başqa bir tarixdədir, meyrac başqa bir tarixdədir, başqa bir vaxtdadır. Yəni, ilində ixtilaf var. Bəli, ilində, ayında ixtilaf var. Amma qeyd elədim ki, bir çoxları, məxsusən şiyyə alimləri bunu bir hesab eləyirlər. Deyirlər ki, elə Meyracla İsra birdir. Onun ardı idi. Yəni, Meyracla İsranın ardı idi. Gəldi Məhcidul Əqsadan getdi səmaya, Meyraca. Və Peyğəmbərin bu Meyracı çox maraqlıdır. Bunu qeyd edin verilişin sonunda ki, orada baş verən hadisələr ki, var, bəzən insanları düşündürür. Və əlbəttə, savadlı insan, məlumatı olan insan bundan ibrət götürür, təsir götürür. Savadı olmayan insan mümkündür bunu bir xurafat kimi qəbul etsin. Məsələn, yazılar Peyğəmbər Meyraca gedəndə, Məkkədən çıxanda o su avtobası ki, var idi, o dağıldı. Peyğəmbər Meyracdan gələndən sonra hələ o su axırdı oradan. Bir hafta qalan nə qədər su olar? Yəni, bu qədər. 2-3 litr, məsələn, bu qədər. Bunu Enişteyn görəndə təəccüblənir. Çünki Enişteynin bir nəzəriyyəsi var, nisbiyyət nəzəriyyəsi. Doğrudur. O nisbiyyət nəzəriyyəsini görəndə bu məsələdən öz nəzəriyyəsinə bir ilham alır. Və bundan sonra başlayır bizim alimlərlə, o cümlədən Burucerdi ilə yazışmağa. Peyğəmbərin meyracı barədə ondan suallar eləyir. Çünki həqiqətdə o məsələ ki, bunun nisbiyyət nəzəriyyəsi var, o da nisbiyyətə aid olan bir məsələdir. Diqqətin cəlb edir və hətta deyirlər ki, bu səbəb oldu. Yəni, bundan bu yazışmalar səbəb oldu ki, şiyə oldu, müsəlman oldu. Belə bir sözlər də deyirlər. Hər halda bu qədər elə bilərəm kifayətdir. Lazım olsa bəzi məsələlərdə meyraz barədə toxunarıq. Amma biz isə deyilə tarixi cəhətinə toxunaq. İnşallah növbəti verilişdə o birinci, ikinci əqəbədən danışacaq. Allah razı olsun. Çox sağ ol, bizim verilişimizə gəldiniz. Həmişə gəlirsiniz, bizi məlumatlandırırsınız, gözəl mövzulara təhlil eləyirsiniz. Allah razı olsun, çox sağ olun. Bəli, əziz televiziya tamaşaçıları da bununla da bizim verilişimiz sona çatdı. Gələn verilişlərdə görüşmək ümidi ilə Allah amanında.